Amerikada yaşayan Juan adlı bir şəxs günahsız yerə həbs olunur. O bir qızı qətlə yetirməkdə günahlandırılırdı. Hadisənin şahidi qatilin məhz Juan olduğunu bildirir. Hər şey Juanın əleyhinə idi. Onu edam cəzası gözləyirdi. Bütün ümidlərin hər yerdən kəsildiyi anda gözlənilməz bir hadisə baş verir. Komediya janrında çəkilmiş bir film məhkəmədə Juanın günahsız olduğunu sübuta yetirir. Axı bu necə ola bilərdi? Məsələnin nə yerdə olduğunu videoya baxdıqdan sonra biləcəksiniz. Hörmətli izləyicilər, kanalıma abunə olmaqla və zınqrov işarəsinə basmaqla yeni yüklənən videolardan anında xəbərdar ola bilərsiniz. 12 may 2003-cü il, Kaliforniya ştatı, Los Angeles şəhəri. Axşam vaxtı gənc bir qız evinin qarşısında ölü vəziyyətdə tapılır. Onu odlu silahdan atəş açaraq öldürmüşdülər. Hadisə yerinə gələn polislər qətlə yetirilənin 16 yaşlı Marta Pueblo olduğunu müəyyən edirlər. Bu ad polislərə tanış idi. Məsələ burasında idi ki, 6 ay əvvəl məhz bu evin qarşısında başqa bir qətl hadisəsi baş vermişdi. 2002-ci il noyabrın 27-sində axşam Marta evdə idi. Safiya adlı rəfiqəsi onun evinə gəlir və təklif edir ki, bir yerdə şəhərdə gəzsinlər. Safiyanın sevgilisi Christian öz maşınında onları küçədə gözləyirdi. Elə bu an əyninə kapşonlu yun köynək geyinmiş bir şəxs avtomobilə yaxınlaşır. O, əlindəki tapancadan Christiana atəş açır və hadisə yerindən qaçır. Marta və Safiya 911-ə zəng edirlər. Hadisə yerinə gələn polislər Christianın öldüyünü müəyyən edirlər. Detektivlər qızları dindirirlər. Marta atəş açanın Jose olduğunu bildirir. Jose Martanın keçmiş sevgilisi idi. O bandanın üzvü idi. Polislər Jose'nin avtomobilində axtarış aparırlar və 9 mm kaliberli tapanca tapırlar. Christian məhz bu cür silahdan atəş açılaraq öldürülmüşdü. Belə ki, hadisə yerindən tapılmış gilizin ölçüsü Jose'nin tapancasının ölçüsü ilə uyğun gəlirdi. Araşdırmalar nəticəsində məlum olur ki, Jose cinayəti banda üzvlərindən biri ilə, Mario ilə birlikdə törədib. Polislər Jose və Marionu həbs edirlər. Jose təqsirini boynuna almır, Christianı qətlə yetirmədiyini deyir. Detektivlər deyirlər ki, şahidləri var. Marta öz ifadəsində qatilin Jose olduğunu deyib. Bununla da detektivlər Martanı təhlükə altına atmış olurlar. Cəmi 6 aydan sonra Marta evinin qarşısında qətlə yetirilir. Martanın öldürüldüyü yerdə polislər sınmış telefon tapırlar. Məlum olur ki, telefon Martanın dostuna məxsusdur. Qətl baş verən an o da orada olmuşdu. Martaya atəş açılan zaman oğlan qorxub qaçır və həmin an telefonu cibindən düşür. O polislərə hadisənin necə baş verdiyini danışır. Həmin axşam onlar Marta ilə birlikdə yolun kənarında oturub söhbət edirmişlər. Birdən yaxınlıqda qara rəngli avtomobil dayanır və içindən bir şəxs çıxır. O Martaya yaxınlaşır və onun adını soruşur. Qız isə deyir, adım Martadır, sən ki məni tanıyırsan. Bundan sonra kişi cibindən silah çıxarıb qıza atəş açır. Oğlan tez qaçıb canını qurtara bilir. Onun ifadəsi əsasında qatilin fotorobotu çəkilir. Qatil təxminən 19-25 yaşlarında idi. Tünd və qısa saçları, eləcə də bığı vardı. Detektivlər fotorobota bənzəyən şəxsi axtarmağa başlayırlar. Əvvəl qeyd etdiyim kimi Jose cinayəti tək törətməmişdi. O bandanın digər üzvü Mario ilə əlbir olub, Christianı qətlə yetirmişdi. 3 aylıq araşdırmadan sonra detektivlər nəhayət bir nəfərin üzərində dayanırlar. Bu, Mario'nun kiçik qardaşı Juan idi. Juan fotorobota çox bənzəyirdi. Juan'ı şübhə altına salan digər məqam da vardı. Martanı öldürməklə o qardaşı Mario'nun qisasını ala bilərdi. Belə ki, Mario və Jose'ni polisə satan məhz Marta olmuşdu. Digər tərəfdən, Juan Martanın yaşadığı yerə yaxın qalırdı və ən vacib səbəb, Martanın qətlinə şahid olmuş dostuna Juan'ın şəklini göstərirlər. Oğlan Martanı öldürən şəxsin məhz Juan olduğunu bildirir. Qardaşı Mario'dan fərqli olaraq Juan banda üzvü deyildi. O əvvəllər oğurluq etdiyinə görə qardaşı ilə birlikdə 3 ay həbsdə yatmışdı. Həbsdən çıxdıqdan sonra Juan özünə söz verir ki, bir də qanunsuz işlərlə məşğul olmayacaq.
O atasının dülgər sexində işləməyə başlayır. Sonra da ailə qurur. Bu evlilikdən onun bir qızı vardı. 2003-cü il avqustun 12-sində Xuan həbs olunur. Xuan rəsmdəki şəxsin o olmadığını, Martanı qətlə yetirmədiyini bildirir. Məhkəmə prosesi başlayana qədər Xuanı həbsdə saxlayırlar. Bu cinayət işini prokuror Bet Silverman aparırdı. O indiyə kimi heç bir məhkəmə prosesini uduzmamışdı. İş yoldaşları onu snayper adlandırırdılar. Çünki iştirak etdiyi bütün məhkəmə proseslərində Silverman müttəhimə ölüm hökmünün verilməsinə nail olmuşdu. Valideynləri Xuan üçün vəkil tapa bilmirdilər. Çünki heç bir vəkil onun günahsız olduğuna inanmırdı. Digər tərəfdən, vəkillər məhkəmədə Silvermanla qarşı-qarşıya gəlmək istəmirdilər. Bütün məhkəmələri udan prokuror böyük ehtimalla bu məhkəməni də udacaqdı. Nəticəsi əvvəlcədən bəlli olan məhkəmə işini isə heç bir vəkil öz üzərinə götürmək istəmirdi. Uzun axtarışlardan sonra nəhayət Xuanın valideynləri vəkil tapa bilirlər. Onun adı Todd Melnick idi. Todd dərhal razılaşmır. O Xuanla həbsxanada görüşüb söhbət etdikdən və onun günahsız olduğuna inandıqdan sonra bu işi öz üzərinə götürür. Vəkil başa düşürdü ki, Xuanı ölüm hökmündən xilas etmənin yalnız bir yolu var. Qətl baş verən saatda Xuanın başqa yerdə olduğunu sübut etmək. Amma necə? Vəkil Xuandan qətl baş verən axşam harda olduğunu soruşur. O vaxtdan 4 ay keçmişdi və Xuan üçün həmin gün nə etdiyini yada salmaq çətin idi. Xuanın həyat yoldaşının yaddaşı daha yaxşı idi. O deyir ki, hadisə baş verən axşam, mayın 12-sində Xuan 6 yaşlı qızı ilə birlikdə beyzbol yarışına baxmağa getmişdi. Vəkil qadından həmin oyuna alınmış bileti tapmağı xahiş edir. Xuanın həyat yoldaşı biletləri atmamışdı. O biletləri vəkilə təqdim edir. Amma bir məsələ vardı. Bu biletlər Xuanın alibisini sübut etmirdi. Çünki biletin üzərində ad və soyad yazılmamışdı. Biletlər başqasına da məxsus ola bilərdi. Lakin bu biletlər vasitəsilə Xuanın qızı ilə hansı yerdə oturduğunu öyrənmək olardı. Vəkil yarışın keçirildiyi stadionun menecerinə zəng edir və Xuanın oturduğu yerin yanında əyləşmiş 3 nəfərin adını öyrənə bilir. Vəkil həmin şəxslərlə əlaqə saxlayır və Xuanın şəklini onlara göstərir. Amma təəssüf ki, onlardan heç biri Xuanı xatırlamırdı. Belə olan halda vəkil menecerdən yarışın video yazısını ona verməsini xahiş edir. Xuan qızı ilə birlikdə arxa planda kadra düşə bilərdi. Bu da onun günahsız olduğunu sübut edərdi. Vəkil yarışın video yazısını diqqətlə izləməyə başlayır. O kadrlardan birində Xuanı görə biləcəyinə ümid edirdi. Amma bu həddən artıq çətin idi. Stadionda 50.000 tamaşaçı vardı və bu 50.000 tamaşaçı arasında Xuanı tapmaq, samanlıqda iynə axtarmaq kimi bir şey idi. Bir həftə ərzində kadrlara dönə-dönə baxan vəkil Xuanı tapa bilmir. Vəkil başqa yola əl atır. Bəlkə Xuan stadionda olarkən nə isə almış və ödənişi kartla etmişdi. Belə olan halda onun alibisini sübut etmək olardı. Xuan deyir ki, stadionda olarkən qızı üçün dondurma almışdı, amma pulu nəqd ödəmişdi. Məhkəmənin başlamasına bir aydan da az vaxt qalırdı. Xuanı böyük ehtimalla ölüm hökmü gözləyirdi. Vəkilin əlində isə onun günahsız olduğunu sübut edən heç bir dəlil yox idi. Ümidlərin hər yerdən üzüldüyü vaxt inanılmaz bir hadisə baş verir. Vəkilin həyat yoldaşı Həvəsinizi Gilovlayın adlı serialın daimi izləyicisi idi. Film komediya janrında idi və bir neçə aydan sonra yeni sezonu ilə ekranlara çıxacaqdı. Qadın sevimli serialı haqda internetdə məlumat oxuyarkən bir xəbərə rastlaşır. Orada qeyd olunurdu ki, serialın yeni bölümlərindən biri 2003-cü ilin yazında çəkilib və bəzi kadrlar beyzbol yarışının keçirildiyi stadionda lentə alınıb. Qadın bu barədə həyat yoldaşına danışır. Vəkil yenidən stadionun meneceri ilə əlaqə saxlayır və film çəkilişlərinin hansı tarixdə aparıldığını soruşur. Məlum olur ki, çəkiliş mayın 12-sində məhz Xuanın qızı ilə stadionda olduğu vaxt aparılıb. Vəkil serialı çəkən şirkətlə əlaqə saxlayır. Ona deyirlər ki, 4-cü sezonun 6-cı seriyasının bəzi hissələri həqiqətən də mayın 12-sində beyzbol yarışında çəkilib. Vəkil həmin kadrların ona göstərilməsini xahiş edir, amma rədd cavabı alır. Belə ki, həmin seriya hələ ekranlara çıxmamışdı. Bu səbəbdən şirkət onu heç kimə göstərə bilməzdi. Həmin bölüm televiziyada yalnız 6 aydan sonra nümayiş olunacaqdı. Məhkəmənin başlamasını isə bir neçə həftə qaldırdı.
Vəkil bu dəfə serialın baş rol ifaçısı, eyni zamanda prodüseri olan Larry David ilə görüşür. Larry həmin kadrları vəkilə göstərməyə razılıq verir. Söhbət yarım saatlıq video yazıdan gedirdi. Kamera əsasən serialın baş qəhrəmanı Larry'ni və onun yanındakı aktrisanı çəkirdi. Başqa insanların olduğu ümumi planlar isə az idi. Ssenariyə görə oturduğu yerdən narazı qalan Larry ön cərgədə əyləşmiş dostunu görür. O pilləkənlərlə aşağı enir və dostunun yanında oturmağa çalışır. Amma dostu icazə vermir. Larry yenidən əvvəlki yerinə qalxmağa başlayır. Elə bu an ssenaridə olmayan hal baş verir. Çəkilişdən xəbəri olmayan tamaşaçılardan biri təsadüfən kadra düşür. O bir qızın əlindən tutmuşdu. Həmin şəxs yerinə keçmək üçün üzünü çevirir. Bu kadrı izləyən vəkil oturduğu yerdən ayağa sıçrayır və qışqırır. Bu odur, bu odur. Daha bir neçə kadrda Xuanın üzünü aydın görmək olurdu. Vəkil həbsxanaya zəng edir və xoş xəbəri Xuana çatdırır. Xuanın sevincinin həddi-hüdudu yox idi. Bir neçə həftədən sonra baş tutan məhkəmədə vəkil Xuanın stadionda lentə alınmış görüntülərini nümayiş etdirir. Bu kadrlar onun alibisini sübut edirdi. Xuan qatil ola bilməzdi. O məhkəmə zalından azadlığa buraxılır. Xuan ölüm hökmünün bir addımlığında idi. Əgər o qətl baş verən axşam stadiona getməsəydi və həmin gün orada film çəkilməsəydi, onun alibisini sübut etmək mümkün olmayacaqdı. Və ən əsası, vəkil Todd Melnick'in gördüyü mükəmməl iş. Onun inadkarlığı olmasaydı, Xuan günahsız yerə edam olunacaqdı. 2004-cü ildə Xuan Los Angeles polisini məhkəməyə verir. O polisləri onun alibisini düzgün araşdırmamaqda ittiham edirdi. 3 il davam edən məhkəmədən sonra hakim Xuana $320.000 kompensasiya verilməsi barədə qərar çıxarır. Bəs 16 yaşlı Martanı əslində kim qətl yetirmişdi? Araşdırmalar nəticəsində məlum olur ki, bu Martanın keçmiş sevgilisi Jose imiş. Həmin vaxt həbsdə olan Jose banda üzvlərindən birinə Martanı öldürməyə tapşırır. Jose ömürlük azadlıqdan məhrum edilir.